Cəmiyyət içərisində çəkinmədən, utanmadan, sərbəst şəkildə danışmaq istəyirsinizsə, onda Diksiya Akademiyasında təşkil olunan dərslərə qatılıb bütün bu problemlərdən qurtula bilərsiniz. Diksiya Akademiyası sizə doğru danışıq, düzgün tələffüz qaydalarını öyrədəcək. Əgər təlimlərə daimi olaraq qatılmağa vaxtınız yoxdursa, ayda bir dəfə təşkil olunan seminarlarda da iştirak edə bilərsiniz. Daha ətraflı Diksiya Akademiyasının rəhbəri və təlimçisi Cəlalə Nəzərovlunun müsahibəsində. Bəzən insanlar həyatlarında o sehirli 40-cı qapını açmağı unudurlar. Nağıllarda 40-cı qapı deyilən bir otaq olur. 39 mərhələni keçirlər. Bunlar bilik və bacarıqlardır. Özlərini inkişaf elətdirməkdən ötürü çox ciddi şəkildə ciddi cəhdlər göstərirlər, kapital ayrırlar və s. Amma bəzən nəticə ürək açan olmur. Bu isə birbaşa təqdimat bacarığı ilə bağlıdır. Təsəvvür edin ki, kimsə hansı bir şirkətdə arzuladığı yerdə qərarlaşıb, gözəl bir təqdimat hazırlayıb, çıxır səhnəyə, amma yenə də effektiv olmadı. Səbəb nədir? Bir çox səbəblər var. Diksiya Akademiyası MMC-nin digər natiqlik fəaliyyətlərindən əsas fərqi həm də ondadır ki, biz problemi kökündən həll eləməyə çalışırıq. Misal üçün, bəzi insanlar düşünmürlər ki, düzgün nəfəs almanın gözəl nitqlə nə əlaqəsi ola bilər. Düzgün nəfəs almağı öyrədirik, səsin sehrindən danışırıq, səs tellərini dolğunlaşdırırıq, düzgün tələffüzə birbaşa göstəriş olan ağız aparatının aktivləşdirilməsini həyata keçiririk. Sonra bəzi insanlar danışarkən kimi parazit səslər çıxarırlar, parazit sözlər deyil. Dilimizdə mövcud olmayan xarici dillərdən almış varvarizmlərdən istifadə edirlər. Bunlar hamısı dilin yaxşı öyrənilməməsi ilə birbaşa bağlıdır. Əgər biz söz ehtiyatımızı artırarıqsa, danışarkən sözləri asanlıqla tapıb yerinə qoya bilərik ki, təlimlərimizdə həm də bunu öyrədirik. Həmçinin səhnə xofunu, auditoriya qarşısında çıxış eləyərkən çəkingənliyi, utancaqlığı ortadan qaldıran, asan, yerindəcə effekt verən çox maraqlı texnik Qeyd edək ki, Diksiya Akademiyası Azərbaycanda təqdimat bacarıqlarını öyrədən ilk və yeganə şirkətdir.